Çerçevesinden şu istifadeleri uğruna 20 əlavə olarak haqqı aldılar. Bu gün qaytaracağım, sabah qaytaracağım deyəcək, qaytara bilmədilər. Axırda mənim oğlumu intihara məcbur etdilər. Kanalımıza Ağsu rayon sakini Əmirov Gülbəy müraciət edərək deyir ki, onun oğlu Yusif Əmirov 2018-ci ildə Sumqayıt Şəhər İcra Hakimiyyətinin nəzdində fəaliyyət göstərən Nəqliyyat Departamentində aparıcı mütəxəssis vəzifəsində işlədiyini, 2020-ci il Rauf Hüseynov müdür gələn zaman onun oğlundan 5000 manat alaraq vəzifəyə təyin edib. Daha sonra isə onun oğlundan 20000 manat vəzifəsindən sui-istifadə edərək Rauf Hüseynovun aldığını və qaytararan vədləri ilə onu oğluna intihar həddinə çatdırdığını deyir. Məsələ ilə bağlı cinayət işi açılsa da Rauf Hüseynovun pul gücünə işi ört-basdır etdiyini bildirir şikayətçi. Mən Əmirov Gülbəy Sədirov, Ağşuşa, şəhərin Kəmişli rayonunda yaşayıram. Mənim oğlum Yusif Əmirov 2018-ci ildə Sumqayıt Şəhər İcra Hakimiyyətinin Nəqliyyat Departamentində aparıcı mütəxəssis vəzifəsində işləyir. 2020-ci ilin əvvəllərində Rauf Hüseynov ora müdür gələrkən mənim oğlumdan oğru Rauf Hüseynov 5000 manat pul alaraq onun kilit dəstə rəhbər kimi vəzifəyə təyin etdilər. Sonra vəzifəsindən şunu istifadə edərək oğlumdan 20000 əlavə olaraq aldılar. Mümkün əlindən alaraq bu gün qaytaracağım, sabah qaytaracağım deyəndə qaytara bilmədilər. Axırda mənim oğlumu intihara məcbur etdilər. Bir get hara deyirsən, deyir. Mənim də oğlum Yusif Əmirov özünü intihar edərkən Sumqayıt Şəhər Fövqəladə Hallar Nazirliyinin üstündən xilas etmələri ayın 14-ü, mart ayının 14-ü 2021-in tarixində onu ölümdən xilas etdilər. İşe 125-ci maddədən və 178-ci maddədən Sumqayıt Şəhərində cinayət açıldı. Sonra Rauf Hüseynov bu gücünə həmin işləri cinayət işini üstə ötürdülər, işi bastırdılar və mənim oğlumu tezdən Ağsuray məhkəməsinə verdim. Ağsuray məhkəməsinə verərkən orada mənimlə yenə rastlaşdım. Bu mənə nə layiq konstitusiyanı və Heydər Əliyev söhbət, mən qanunla konstitusiyadan danışarkən qanunu və konstitusiyanı başladı söyməyə və Heydər Əliyev də. Mən ona sual verdim. Axı sən qanunu, konstitusiyanı nə üçün söyləsən? Heydər Əliyevi nəyə? Salman dünyasını bir Heydər Əliyev söyləyəcək. Mən də bəyədim, kəlmə və işlədimirəm ki, o elə söyləyib ki, efirdə vasitəsilə ona demək olmaz. Məcburiyyət qarşısında qaldım. Bütün orqanlara məlumat verdim. Gördüm məlumata, heç bir orqanlar bu məlumata fikir vermədilər. Çünki Rauf Hüseynovun pulu çoxdur. Məcburiyyət qarşısında qalıb həmin kəlmələri efir vasitəsilə şifrlandırmağa məcbur oldum. Ona görə mən məcburiyyət qarşısında qalıb üzümü tuturan bütün nazirlərə, cənab prezidentə, cənab prezident, sizə and verirəm, müsəlman dünyasının lideri Heydər Əliyevin ruhuna, bala Heydərin canına imkan vermir ki, Azərbaycanın konstitusiyası və lideri Heydər Əliyev söylüb tək, Rauf Hüseynov tərəfindən söylüb təhbir edilsin. Ona görə belə şəxslər barəsində qəti tədbir görməlisiniz sizə qarşı edirəm.